قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين. إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله. يا أيها الذين آمنوا اتقوا الله حق تقاته ولا تموتن إلا وأنتم مسلمون. يا أيها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحدة وخلق منها زوجها وبث منهما رجالا كثيرا ونساء، واتقوا الله الذي تساءلون به والأرحام، إن الله كان عليكم رقيبا. يا أيها الذين آمنوا اتقوا الله وقولوا قولا سديدا يصلح لكم أعمالكم ويغفر لكم ذنوبكم، ومن يطع الله ورسوله فقد فاز فوزا عظيما. أما بعد، فإن أصدق الحديث كتاب الله وخير الهدي هدي محمد صلى الله عليه وسلم، وشر الأمور محدثاتها، فكل محدثة بدعة، فإن كل محدثة بدعة، فكل بدعة ضلالة، وكل ضلالة في النار. وبعد، محترم سلمان نار، شيخ سليمان الروحيلي حفظه الله müasir maliyyə məsələlərinin fikri kitabının tədrisini biz tamamladıqdan sonra istədik ki, bundan sonraki dərslərdə istər şeyxdən soruşulan və bizi ilgiləndirən, bizə aid olan bəzi sualların cavablarını da keçək və həmçinin bu dərs əsnasında, bu dərsləri keçdiyimiz əsnada dinləyicilərin bizə göndərdiyi sualları da cavablandıraq və bunları inşallah bir neçə dərs ərzində bacardığımız qədər cavablandırmağa çalışacaq. Və şeyxin bu kitabın sonunda şeyxdən xeyli sayda suallar soruşulub və şeyx onlara cavab verib. Lakin biz bu sualların hamısını cavablandırmayacaq, çünki onların bəzisi xüsusi bir məsələ barədədir və yaxud bəzi insanları ilgiləndirən məsələlərdir. Biz çalışacaq yalnız ümumi, yəni hər kəsə aid olan məsələlərə cavab verək. Yəni, çünki ola bilər ki, dərs əsnasında hər hansı bir məsələyə toxunulmasın və yaxud həmin məsələ aydın olmasın və yaxud şeyx bu kitabı keçən zaman, yəni elə məsələlər var ki, o zamanlar yox idi, ondan sonraki dövrlərdə ortaya çıxmış məsələlərdir və qardaşların da bu barədə sualları yarana bilər. Ona görə siz suallarınızı yazmağa davam edin və suallarınızı inşallah bu şəkildə biz cavablandıracaq. Məsələn, deyək ki, şeyx nə bu kitabda, nə də suallara cavabda, məsələn, Bitcoin barədə heç bir məlumat verməyib, amma biz inşallah onun haqqında ətraflı məlumat, hökmü barədə, alıb satması barədə ətraflı məlumat verəcək. Eləcə digər müasir məsələlər barədə. Lakin ilk öncə istəyirik ki, suallara cavab olaraq birinci şeyxin cavab verdiyi məsələlərdən başlayaq. Və şeyxdən sualda soruşulur ki, məsələn, bank deyir, kreditlə, yəni taksitlə maşın satışını mənə ərz edir. Mənə vacibdirmi ki, mən onu araşdırım, soruşum ki, o doğrudan da bank ona malikdirmi, malik deyilmi? Biz çünki keçdik ki, malik olmadığı bir şeyi satan lizik məsələsində, lizik dərsində bu məsələyə biz toxunduq ki, bəzən olur ki, onlar malik olmadığı bir şeyi öncədən sənə satış edirlər. Və bu da nə dedik, şəriətimizdə icazəli deyil dedik. İndi yaxşı, bank deyir ki, bizdə maşın var, gəl maşını al. Şeyxdən belə bir sual soruşurlar ki, gəl, məndən ərz edirlər ki, gəl bankdan, bank deyir ki, gəl bizdə maşın var, al. Taksitlə, yəni kreditlə sənə bu maşını satırıq. Mənə vacibdirim ki, mən onu araşdırım, doğrudan hələ bank artıq buna malik olubmu, yoxsa hələ bankın mülkiyyətində deyil, məndən pul alandan sonra gedib alacaq, bunu araşdırmaq mənə vacibdirmi? Cavabında şeyx deyir ki, burada təfsilat var, bu məsələdə təfsilat var. Bu iki yerə bölünür, iki haldan biri olmalıdır. Ya bank riba bankıdır, sələmlə müamilə edən bir bankdır və bunu da açıq-aşkar şəkildə edir. Bu zaman onun adilliyi, ədaləti yoxdur. Yəni, açıq-aydın günahı, böyük günahı etdiklərinə görə, böyük, yəni ki, həlak edici böyük günahlardan biri olan riba ilə müamilə etdiklərinə görə onların ədaləti yoxdur. Onların sözünə, mücərrəd sözünə inanılmır. O zaman onların mücərrəd sözünə də etimad edilmir. Ona görə də, çünki adil deyillər. Ona görə də nədir? Sənə deyim, mütləq biz onların sözünün doğruluğunu və ya yalan olduğunu nədir? Mütləq araşdırmamız lazımdır. Məsələn, bu barədə sənəd tələb edirsən ki, məsələn, doğrudan da maşını sahibsinizsə, gətirin, göstərin, maşının sənədlərini göstərin, doğrudan da maşın sizin bankın adınadırsa, göstərin.
bu iddianızı ispat edin. Ondan sonra ben sizde bu başını alım diye. Yok, eğer bank İslam bankıdırsa, yani şer'i ehkamlar üzerinde muamele eden bir banktırsa ve riba ile muamele etmirse, bu zaman el mehrediği için o zaman mücerred onların dese ki bu maşına biz sahibiz, mücerred onların demesi yeterlidir, onu araştırmaya gerek yoktu. Demeli biz riba bankı ile başka bankların ne diye riba ile muamele eden banklarla şer'i kaydalarla muamele eden banklar arasında şeyh fark görür ki bunlar arasında mütləq biz təfriqə etməliyik, fərq qoymalıyıq. Sonra şeyhdən soruşulan suallardan biri odur ki, deyir ki, bank deyir ondan, əgər məsələn müştəri bankdan bir mal alır taksitlə və bank ona malik deyil. Bank onu deyir alır, sonra müştəri rəyini dəyişir. Məsələn, biz lizinqdə keçdik ki, nə zaman icazəlidir lizinq? Nəzərsə gedirsən bankdan yaxud bir hər hansı bir şirkətdən yaxud leasing şirkətindən tələb edirsən ki, məsələn mən filan maşını istəyirəm. O da sənə deyir tamam. Yəni deyirsən ki, lakin mənə sən məcbur edə bilməzsən. Alandan sonra yaxud ev istəyirəm, məsələn filan evi almaq istəyirəm. Al mənə sat, taksitlə mənə sat deyirsən. O da deyir ki, tamam. Alıram. Mülkiyyətinə keçirəndən sonra səni çağırıb və onu sənə satış edir. Deyir burada sual ondan ibarətdir ki, yaxşı. O bank mı diye, şirket mi diye, leasing mi? O malı, maşını veya evi alıp öz mülkiyetine geçirenden sonra müşteri burada fikrini değişerse, reyini değişerse ki yok alası olmadım. Bu zaman orada bazı maddi zararlar toxunabilir. Banka mı veya o leasing şirketine bazı maddi zararlar toxunabilir. Bankın veya o şirketin hakkı var mı ki bu müşteriden o ziyanları karşılamağı talep edemez, etsin? Yani almırsan mı? O zaman bu ziyanları ödeyeceksen diye. Böyle bir şey talep etmeye hakkı var mı? Yani sual bundan ibarettir. Yani sen gidersen banktan talep edersin ki ben falan yerden ev almak istiyorum. Lakin evi siz mülkiyetinize geçirin. Ondan sonra ben size onu yani faiz şartları olmadan, yani hipoteka olmadan tam mən mülkiyyətimə keçmək şərtilə mən sizə o bank o evi sizdən alacağam və yaxud o maşını sizdən alacağam. Yəni faiz haram şərtlər olmadan, biz bu haram hansı şərtlər haramdır, hansı deyil, biz onu dərs əsnasında izah eləmişik. Bu şərtlərə, dərslərə qayıtmaq lazımdır. O dərsləri silsilə şəkildə dinləmək lazımdır ki, yəni bu sərdinki dərslər bir-birinə bağlıdır. Yəni arada dərs buraxmadan o dərslərin hamısını dinləmək lazımdır. Və bu zaman bank da bunu gedir, alır, öz mülkiyyətinə keçirir və sənə çağırır ki, artıq bu bizim mülkiyyətimizdədir. Alırsam deyirsən ki, yox, almıram. Bank deyir o zaman biz burada müəyyən bir maddi zərərə uğramışıq. Onu qaytar. Belə bir şey tələb etməyə bankın haqqı var mı? Şeyx cavabında deyir ki, bu məsələdə iki hal ola bilir. Birincisi, yəni bəlli olan bir maddiyyatdan söhbət gedir ortada. Məsələn, bir evin alınması məsələsində, bir evin alınması məsələsində evin qiymətləndirilməsi lazımdır. Öncədən ev qiymətləndirilməlidir ki, nəqd satışla. Bu qiymətləndirməyə əsasında bank onu alsın. Və sən o evi istəyirsən. Və bank da deyir ki, yaxşı, bax bu qiymətləndirmənin pulunu biz ödəyirik. Ofisi çağırırıq, yəni hansı bir qurumdur buna, bu işə baxan, qiymətləndirmə işinə baxan. Biz bunu çağırırıq, onlar qiymətləndirirlər. Əgər sən evi almasan, o qiymətləndirmənin pulunu sən ödəyəcəksən. Və yaxud maşındır. Maşını alırsan, maşını alarkən, maşını sifariş edirken, öncədən almazdan öncə biz bu maşını kompüterə salırıq, yəni yoxlayırıq, yəni onun maşının nəsə problemləri var mı və s. Əgər maşını almasan, ki problem çıxmaz, əgər çıxmayacaqsa, amma sən sadəcə imtina edəcəksən, istəmirəm deyəcəksənsə, ora ödəyəcək pulu sən ödəyəcəksən. O pul da bəlli olan bir məbləğdir. Yox, əgər alarsansa, hə, o şeylər bizim üzərimizdədir. Belə bir şey bankın tələb etmək haqqı var və yaxud o leasing şirkətinin tələb etmək, o xərcləri tələb etmək haqqı var. Çünki bu ticarətə aid olmayan bir məbləğdir. Şeyx deyir ki, bunu qiymətləndirmə məsələn, bir şeyin qiymətləndirməsi kimi. Bu deyir ki, caizdir. Çünki bu deyir, səbəbi bəlli olan bir əmələ görədir. Və ona öncədən şərt qoyulub.
Və o da satışdan müstəqil bir ayrıca bir müamilədir. Bu halda bankın və ya leasing şirkətindən bunu tələb etmək haqqı, bu məbləği müştəridən imtina edərsə alış-verişdən tələb etmək haqqı var. İkinci hal isə odur ki, yəni bəlli olmayan bir məbləği tələb edir. Lakin satış əsnasında baş verir. Məsələn, deyir ki, biz maşını alırıq. Deyirsən ki, maşını al. Adına keçir, mən səndən alacağım. Maşını alandan sonra deyir ki, müştəri deyir, alası olmalı. Deyir, yox, biz səndən ötəri getdik, bazara getdik, maşını alıb adımıza keçirdik, ada keçirmə prosesi və s. Bu da bizim xərcimiz, bunu ödə deyirik, xeyr. Bu şeylər nədir, alışla birbaşa bağlı olduğu üçün, ticarətin özünlə bağlı olduğu üçün xeyr. Buna görə bu pulu müştəridən tələb edə bilməz. Sonra şeyxdən soruşulan suallardan biri də odur ki, qızılı aldığı qiymətdən daha baha qiymətə satmağın hökmü nədir? Yəni, məsələn, bir insan qızılın qiyməti bazarda, dünya bazarında inir, fürsəti görür, məsələn, gedir, əlində olan pulun, bütün pulun hamısını qızıla yatırır. Sonra bir müddət keçir, artıq qızılın qiyməti deyir, qalxır. Yəni, iki dəfə qalxır, yaxud üç dəfə qalxır. Və bu zaman müştəri, həmən bu alan adam onu satışa çıxarır. Yəni, iki dəfə, üç dəfə bahasına sata bilərmi? Yəni, təbii ki, bazarda satılan bir qiymətlə. Cavab odur ki, bəli, bu icazəlidir. Yəni, şəriətimizdə belə bir qayda yoxdur ki, yəni, pulun satdığın malı, bu təkcə bu sual şeyxdən düzdür, qızıl barədə soruşulub, bu hər bir şeyə aiddir. Bütün ticarət mallarına aiddir ki, şəriətimizdə belə bir hədd yoxdur ki, yəni, malın üstündən bu qədər qoya bilərsən. Yəni, 10%, 15%, 50%, yəni 100%, belə bir şey yoxdur. İnsan 2 qat, 3 qatına da bahasına sata bilər. Yəni, şəriətimiz bunu qadağan etmir. Yalnız bir dənə şərt var ki, aldatmamaq şərti ilə. Aldatmamağa da misal az sonra inşallah gətirəcək. Yaxşı, bunun baha satmağın dəlili nədir? Dəlili Urva Əl-Bəqir radiyallahu anhunun hədisidir. Hası ki, hədisi Buxari, İmam Buxari səhihində rivayət edib. Peyğəmbər sallallahu aleyhi və sələm ona bir dinar pul verir. Deyir, get bazardan mənə bir qoyun al. Urva radiyallahu anhu gəlir bazara, bir dinara iki qoyun alır. Bir dinara iki qoyun alır. O qoyunun birini təkrar bazarda yarım dinara, hər birini yarım dinara alır. Hə o qoyunun birini bazarda bir dinara satır və Rasulullah sallallahu aleyhi ve sellemin yanına bir dinar və bir qoyunla qayıdır. Bir dinar və bir qoyunla qayıdır. Və Rasulullah sallallahu aleyhi ve sellem onun üçün bərəkət, Allahdan bərəkət istəyir, onun üçün dua edir. Və ondan sonra deyir, hətta deyir, Rasulullah sallallahu aleyhi ve sellemin duasına görə Urva radiyallahu anhu deyir, hətta yerdən torpaq alsa belə, torpağa pul verib alsa belə, onda qazanc qazanardı. Rasulullah sallallahu aleyhi ve sellemin duasına görə. Baxın, Rasulullah sallallahu aleyhi ve sellem bu sahabəyə inkar etmədi ki, niyə iki qat baxdı, məsələn, yarım dinara aldığını niyə bir dinara satdın deyə. Onu Peyğəmbər sallallahu aleyhi ve sellem iqrar etdi. Ona inkar etmədi. Əksinə onun üçün nədir? Dua etdi. Bu da qaydadır ki, yəni aldatma olmadıqca, qarar deyirlər buna ərəbcə, qarar olmadıqca, yəni insan istədiyi qiymətə sata bilər. Qararın misalını, yaxşı, qarar olduqda sata bilərmi? Xeyr, qarar olarsa aldatma da haramdır. Yaxşı, qarar nədir? Aldatma nədir? Aldatma necə olur? Məsələn, bazarda bir malın qiyməti, yəni biz baxmırıq, onu sən neçə almışsan, onun malın özünü 10 manat almışsan, dəxili yoxdur. Ucuz tapmışsan başqa ölkədən 10 manat alıb gətirmişsən. Burada bu deyə bizim bazarımızda bu malın qiyməti neçədir? 100 manatdır. 100-ə da satan var, 110-a da satan var, 120-yə də, hətta 90-a da satan var. Bir müştəri gəlir bazara, baxırsan ki, təzə adamdır, bazardan xəbəri olmayan. A, deyirsən ki, deyir neçəyə satırsan bunu? Sən də baxırsan ki, adam xamdır, bazardan xəbəri yoxdur. Deyirsən ki, vallahi qardaş, baxıram yaxşı adam oxşuyursan. Məsələn, bu belə bəzi tacirlərdə olur. Allahdan qorxmayan insanlarda olur. Deyir, vallahi ant da içir hətta. Deyir ki, vallahi deyir, mən sənə özəl qiymət verəcəm deyir. Yəni hər adama mən bu qiymətə satmıram. Belə andında baxırsan zahirində doğru deyir. Vallahi deyir, başqalarına satdığın qiymətə verməyəcəm deyir. Sən 400-ə götür deyir. Hansı ki bunu başqalarına 100-ə, 110-a satır. Deyir, sən 400-ə götür. Vallahi səndən başqasına bu qiymətə satmamışam deyir. Yəni sabahda desən ki, and içəndə, yəni desin ki mən andımda doğru idim. Bəli, andında bu tərəfdən doğru olmaqla amma insanı aldadır. Bazarda bunun qiyməti dedik ki, maksimal yəni 100-120 manata qədərdir. 100 manatdan 120 manata qədərdir. O deyir ki, 400 manatı ver, götür. Bu maşın bazarında da, məsələn, daha çox olur. Məsələn, kimsə müştəri gəlir, aldadırlar ki, bu maşından söz ola bilməz. Bu maşına
məsələn 10 minlik maşın, deyir 20 min ver götür, bu yəni sənə özəldir, yəni xüsusi endirim edirik sənə. Adam da başa çıxmır, deyir nə gözəl, sağ olsun da mənə yardımçı oldular. Bu nədir? Bu qarardır, o haramdır. Bu şəkildə al-ver, ticarət etmək icazəli deyil. Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, əl-beyyəni bil-xiyar, alan da satın da ixtiyar sahibidir. Mələ mütəfərrəqə nə qədər ayrılmırsa, fəin sadəqa və bəyyənə və sadəqə, əgər doğru danışıb, sadiq olarlarsa, burika lehumə fi beyyihimə, onların alış-verişinə bərəkət verirlər. Və in kəzəbə, əgər yalan danışarlarsa, ticarətlərində sadiq olmazlarsa, murhiqat barakatü beyihimə, onların ticarətinin bərəkəti qaldırılar. Ona görə Allahdan qorxmaq lazımdır, bundan, bu əməldən çəkinmək lazımdır, insanları aldatmaq olmaz. Amma aldatma surəti yoxdursa məsələdə, insan istədiyi qiymətə, yəni normalda bazarda neçədirsə, deməməlidir ki, mən bunu məsələn mayasına 10 manat almışam, insafdan deyil, mən bunu 100 manata satım, mən bunu 20 manata satıram. Hansı ki bazarda satış qiyməti onun 100 manatdır bu gün. Qiymətlər qalxıb, artıq hər kəs onu 100 manata satır. Bəli, sən bunu sata bilərsən. Yəni bu sən vaxtilə alanda 10 manat olubdu. Neçə il bundan qabaq alanda bu 10 manat olub. O demək deyil ki, sən bunu indi 15 manata satmalısan. Belə bir şey yoxdur. Şəriətdə bunun həddi yoxdur. Həmçinin şeyxdən soruşulan suallardan biri də odur ki, hədis Peyğəmbər sallallahu əleyhi və səlləmin hədisiniz barədə soruşurlar. O da nə deyir? Rasulullah sallallahu əleyhi və səlləm iki ticarəti bir ticarətdə etməyi qadağan edib. Bu hədis sonra hədisin ravilərindən olan Simak, tabiin imamlarından olan Simak rahimehullah deyir ki, nə deməkdir bu deyir? El-beyatayn fil bey'a, yəni iki alveri bir alverdə etmək. Deyir o da en yebi ar-raculu bey'an, bir kişi deyir bir ticarət edir və şeyi satır. Fe yaqul hada naqdan bi kaza. Deyir ki, nağd olaraq qiyməti budur və nəsiətən bi kaza. Və nisiyə olaraq qiyməti isə budur. Yəni tabiin hədisi izah edir ki, bundan iki alveri bir alverdə etməkdə məqsəd nədir? Bəli, bu hədis haqqında şeyx cavab verir ki, yəni alimlər bu hədisin mənasında, şərhində ixtilaf ediblər. Və əksər İslam alimlərinin görüşü odur ki, necə ki Simak Rahimahullahın təfsir elədiyi kimi, odur ki, yəni qiymət İki dənə qiymət söylənir mala. Nəqd qiymət deyir ki, 100 manat kreditlə və yaxud nisiyə 150 manat. Və bilinmir ki, hansının üzərində əqd oldu. Müştəri deyir, nisiyə deyirsən ki, nəqdi 100 manat, nisiyə 150 manat. Deyir, aldım, götürür. Bu nədir? Bu belə etmək haramdır. İcazəli deyil. Mütləq orada qiymət təyin olunmalıdır ki, müştəri hansı üzərinə aldı? Nəqdi mi aldı, yoxsa kreditlə mi aldı? Bunu mütləq təyin etməsi lazımdır. Təyin etməzsə, bir qiymət təyin etmədən almış olarsa, bu qadağaya, bu hədisdə zikr olunan qadağaya daxil olmuş olur. İkinci başqa bir rəy də var. Şeyxülislam İbn Teymiyyə rahimehullah, həmçinin İbn Qayyim rahimehullah da o rəydədir ki, bu hədisdən məqsəd iynədir. Biz dərslərdə iynənin nə olduğunu bəyan etmişdik. İynə nə idi? Bir şəxsə, məsələn bir şəxs gəlir səndən, deyək ki, səndə məsələn maşın var. Gəlir deyir, maşını neçəyə satırsan mənə kreditlə? Deyirsən ki 15 minə. Deyir sat. Məsələn, deyək ki 3 illik ödənişinə 15 minə satdın. Maşını səndən alandan sonra deyir ki, indi mən bu maşını sənə həmin adam, səndən alan adam özü deyir ki, mən sənə bu maşını satıram nəqd. Alırsan mı məndən? Deyirsən ki, alıram. Neçəyə? 10 minə. Deyir tamam. Maşını geri təkrar sənin özünə satır. Maşının birinci sahibinə qaytarılır maşın. Və maşının birinci sahibi də bu müştəriyə 10 min pul verir. 10 min verir, nə qədər borclu qalır müştəri? 15 min borclu qalır. Yəni bu iynə deyirlər buna. Biz keçmişdik ki, bu ribanın növlərindəndir və haramdır demişdik. Dərslər əsnasında biz bu barədə danışmışdıq. Və burada iki dəfə alıver baş verdi. Birinci satıcı müştəriyə malı satdı, sonra müştəri də geri həmin malı satıcıya satdı. Beyatəyn fil beya. İki alver bir alverdə baş verdi. Bir alverin üzərində baş verdi və bu da hədisə İbn Teymiyyə dedi ki, hədisdən məqsəd budur. Və racih odur ki, hətta İbn Teymiyyə rahimehullahın dediyi də bu hədisə daxildir. O da bu yəni iynə alveri də bura daxildir və bu da haramdır, təşəkkür yoxdur. İynənin hökmü demişdi ki, haramdır, icazəli deyil. Və buradan dedik ki, nədir məqsəd? Həm əsas cümhurun rəyi də bu hədisdən məqsəddir.
Və şeyx deyir ki, həmçinin İbn Teymiyənin dediyi də bu hədisə daxil ola bilər. O ki, qalı deyir, şeyx deyir ki, məsələn, bəzi alimlərin, məsələn, onlardan bir də Şeyx Albani rahimehullahın deməsi ki, burdan məqsəd bir mala iki qiymət söyləməkdir. Yəni, bu hədisdən qadağadan məqsəd bir mala iki qiymət söyləmək. Şeyx deyir, bu xətadır. Məsələn, demək ki, nəqdi 100 manat, nisiyə 150 manat. Hətta belə demək də deyir, Şeyx Albani rahimehullah görə belə demək də olmaz. Şeyx isə deyir ki, bu deyir, doğru görüş deyil. Çünki deyir, yəni alver baş verməzdən öncə söylənən qiymətlərin istər 2 olsun, istər 3 olsun, istər 5, heç bir onun əqidə, ticarətə təsiri yoxdur. Heç bir təsir yox. Biz buna dərs əsasında buna da biz cavab vermişdik. Yadınızdadırsa demişdik ki, məsələn, bir insan mal satır. Yəni, heç nisiyə də deyil, nağd şəkildə satış edir. Deyir, nisiyə, gəlir, maşın satır. Müştəri deyir, nisiyə deyirsən 10 min. Deyir, aşağı in, deyirsən ki, baxın, nisiyə qiymət söyləyəcək. Deyir ki, 10 min. Deyirsən ki, müştəri deyir, nisiyə sat. Biraz in, deyir ki, 9500. Sonra deyir ki, biraz da in, deyirsən ki, yaxşı, 9000-ə al. Müştəri deyir, yox, mən 8000 verirəm. Sən isə deyirsən ki, tamam, yaxşı, 8500-ə götür. Bu ticarətdə 8500 üzərində ittifaq olunur və maşın 8500-ə satılır. Bu maşına neçə qiymət söylənildi? 5 qiymət söylənildi. 5 qiymət söylənildi. Burada problem varmı? Alimlər ittifaq ediblər ki, problem yoxdur. Amma maşının bir qiyməti yox, 5 dənə qiyməti söylənildi. Amma son olaraq bir qiymət üzərində ittifaq edildi. Eləcə də malına 2 qiymət söyləmək ki, nağdı bu qiymətədir, nisiyə bu qiymətədir. Yəni hədisdən məqsəd yəni o demək deyil ki, bu qiyməti söyləyə bilməzsən. Yəni qadağadan məqsəd o deyil. Qadağadan məqsəd az öncə izah etdiyimizdir və bu şəkildə əlavə, yəni ki, aqd olana qədər, alış-veriş baş verənə qədər söylənilən qiymətin də əqidə heç bir təsiri yoxdur. Sonra şeyxdən soruşulan suallardan biri də odur ki, şeyxə deyirlər ki, məsələn, biz girov qarşılığında taksitlə, kreditlə mal satışı haqqında danışmışdır ki, bu icazəlidir, onun daha doğrusu icazəli olan formalarını, icazəli olmayan formalarını da zikr eləmişdik. Və şeyxdən sual soruşurlar ki, yaxşı, bir insan bir başqasına maşın satır. Mən maşını satıram kreditlə, taksitlə satıram. O adamın yəni ödəməsindən qorxuram ki, ödəməni yerinə yetirməyə, ya vaxt sabah arasına keçə. Çünki mən o maşını onun adına keçirirəm, onun mülkiyyətinə keçirirəm. Və bu da nə olur? Artıq və yaxud telefon satışında olur. Bu zaman yəni o müştəri sabah o maşını satar, mənim pulumu da verməz, heç nə isbat edə bilmərəm, mənim haqqım ara yerində zay olar. Mən ondan girov tələb eləyəndə o da girov qoyacaq bir şeyim yoxdur deyir. O zaman mən satdığım maşının özünü girov olaraq götürə bilərəmmi? Kreditdə satdığım və yaxud telefonu. Telefon, məsələn, bugünkü günü Azərbaycanda kreditlə satış dükanlarında sistem bildiyim qədər, hətta bu nazir dövlət tərəfindən də tənzimlənir. Belə bir sistem var ki, dövlət tərəfindən, yəni o dükanlara belə bir haqq verilib ki, onun telefonun IP kodu deyirlər, onu sistemə daxil edirlər. Yəni sabah müştəri ödənişi etməyəndə o kodla telefonu bağlayırlar, telefonu bloklayırlar ki, müştəri məcbur şəkildə gəlib pulun ödənişini etsin. Yəni, telefonun qalan ödənişini etsin deyə nədir? O telefonu bloklama haqqı var dükkanın. Bu, belə bir sistem var telefonlarda. Həmçinin maşınlarda da, yəni, belə bir şey icazəli demək, məsələn, deyək ki, maşının müştəriyə satırsan, götürür kreditlə. Sadəcə olaraq nədir? Müştəri ölkədən maşını çıxara bilməz, maşını sata bilməz. Ta ki, pulu ödəyənə qədər. Belə bir şəkildə maşının özünü girova saxlaya bilərsənmi? Şeyx deyir ki, bəli, bu icazəlidir. Burada heç bir problem yoxdur. Raci odur ki, satdığın əşyanın özünü başqa bir əşya oraya misal girov qoymursa, satdığın əşyanın özünü də girov olaraq götürə bilərsən və bu da icazəlidir. Şeyxdən soruşulan məsələlərdən biri də odur ki, bugünkü gün yayğın məsələlərdən, o da yayğın məsələlərdən biridir. Bu barədə də qardaşlar çox soruşurlar. O da nə hansı məsələdir? Deyir, gedirsən məsələn bir dükana, bir şey alırsan, pul verirsən, dükançının o pulu xırdalamağa xırdası olmur. Deyir, gələrsən məsələn bir saatdan sonra məsələn alarsan üstünü. Burada
bir problem var mı? Məsələn, getdin dükandan, məsələn, 10 manatlıq bir şey alırsan. Bir dənə yüzlük çıxartdın, verdin, desən ki, 90 manatımı qaytar. Dükançı deyir, xırdam yoxdur. Gəl bir saatdan sonra götürərsən. Burada bir problem var mı? Şeyx deyir ki, bəzi alimlər bu məsələdə deyirlər ki, burada nədir? Sarf olduğuna görə, pulu çevirdiyinə görə, xırdaladığına görə, nədir? Əlbəl olması gərəkdiyinə görə mütləq həmən orada ayrılmadan onu xırdalaması lazımdır. Bir saatdan sonra gəlib götürərsən deyərsə, bu ribadır. Belə deyən alimlər var. Şeyx isə deyir ki, racih odur ki, xeyr, burada riba yoxdur, burada problem yoxdur. Bəli, pul xırdalayanda şərtdir ki, əlbəl olsun. Məsələn, bir adama 100 manatı verirəm ki, bu mənim 100 manatımı xırdala, 10 dənə onluq ver. O şərtdir ki, əlbəl olsun. Yəni bir saatdan sonra gəl götür deməsi icazəli deyil. Bu ribadır, açıq aydın. Lakin burada yəni hal fərqlidir. Burada mən ondan pul xırdalamıram. Mən oradan mal alıram. Sadəcə pulun üstü qalır. Pulun üstünü o adam qaytara bilmirdiyi üçün pulun üstünü az sonra gəl götür deyir. Və bu da şeyx deyir ki, bu pul xırdalamağa aid deyil. Pul xırdalamağın hökmündə deyil. Çünki pul xırdalamağın hökmündə olsa mən ona 100 manat verirəm, o mənə 90 manat qaytaracaq. Əgər pul xırdalamaq olsaydı o mənə 100 manat qaytarardı. O mənə 100 qaytarmır. Çünki mən ondan mal alıram. 10 manatına mal alıram. Deməli burada pul xırdalamaq deyil. Pulun qalanını qaytarmaqdır və bu da nədir? Az sonra da bunu götürməkdə bir problem yoxdur. Sonra şeyxdən soruşulan məsələlərdən biri də nədir? Deyir ki, bir insan məsələn, bu da qardaşlarımızın çox soruşduğu məsələlərdən biridir. Qardaşların ən çox soruşduğu, demək olar ki, xüsusən də maşın ticarətindən məşğul olan qardaşların soruşduğu suallardan biridir. Deyir ki, məsələn, bir adam gəlir maşını satmaq istəyir. Deyir ki, sonra deyir, başqası gəlir onunla danışır ki, mən sənə müştəri gətirəcəm maşının üçün. Müştəriyə deyir ki, maşını neçəyə satırsan? Satıcı deyir, maşını məsələn 40 minə satıram. Deyir ki, mən sənə müştəri gətirəndə maşını deyir ki, 45 mindir. O 5 mini mənimdir deyir. O 5 mini mən müştərini gətirəcəm sənə. O müştərini gələndə sən deyir ki, maşın 45 mindir. Satarsan 45 minə 5 mini mənimdir. Belə etmək icazəlidir mi? Yəni bu təbii ki, müştərinin xəbəri olmadan bu dəllal satıcı ilə öz aralarında razılaşır. Bu ev alqı-satqısında da baş verir. Maşın alqı-satqısında da belə şeylər baş verir. Hətta xırda telefon və s. hər bir şeydə bu belə şeylər baş verir cəmiyyətimizdə. Və şeyx deyir ki, yəni, xeyr deyir, bu deyir, icazəli deyil, bu qışdır, aldatmaqdır, müştərini aldatmaqdır. Çünki və başqasının malını haqsız yerə yeməkdir, batilcəsinə yeməkdir. Və çünki o insan, o müştəri bu dəllalı vəkalət verir ki, mənim üçün maşın tap. Uyğun bir maşın tap. Və müştəri də dəllal da gedir başqasıyla ittifaq edərək maşının üstünə pul qoyaraq bunu aldadır. Aydın mı? Və bu da nədir? Haramdır, icazəli deyil. Lakin bunun icazəli olan forması necədir? Satıcı deyir ki, bax mən maşınımı 40 minə satıram. Mənim maşınımı sat. Müştəri get mənim maşınıma. Mən sənə 2000 pul verəcəm. 3000 pul verəcəm misal üçün. Burada problem yoxdur. Sən burada dəllal pulu alırsan. Lakin burada da şərt odur ki, bilərsən ki, bu maşın 40.000 dəyəri yoxdur. 40.000 dəyəri olmadığı halda nədir sən orada 2000, 3000 xeyrin var deyə bir müsəlmanı aldadaraq bu maşın yaxşı maşındır, bu maşın məsləhətli maşındır deyərək satman yenə halal deyil, yenə haramdır. Əgər doğrudan da o maşının dəyəri o qədər deyilsə və yaxud evin dəyəri o qədər deyilsə, ona yalandan bir müştərini aldadaraq nədir sən oradan satıcıdan alacağın bir dallallıq pulun var deyə getir aparman yenə də haramdır. Lakin doğrudan da onun qiyməti o qədər edirsə, 40 min isə məsələn bu maşının qiyməti, bəli, sən də müştəri deyirsən ki, bu maşını ala bilərsən, yəni normal qiymətdir. Və satandan sonra da satıcı sənə nədir? Dəllallıq pulunu verir. Bu isə bu hal isə icazəlidir. Lakin şeyx burada bir məsələyə də toxunur. O məsələ çox önəmli məsələdir. Bugünkü gün turizm sahəsində yayılmış məsələdir. Yəni qardaşlar arasında bu soruşulur. Turizm sahəsində çox geniş yayılıb və ki bəzi insanlar bilərəkdən və bəziləri bilmərəkdən bu harama düşürlər. O da hansı məsələdir? Məsələn bir turist gəlir ölkəyə. Səninlə ittifaq edir ki, danışır ki, mənim orada bütün işlərimi sən görəcəksən, gününə nə alacaqsan, deyir, günə bu qədər pul alacağım. Və yaxud sənin bu bir həftəlik paketin qiyməti bu qədərdir. Səni gəzdirəcəm, məsələn, sənin üçün tərcüməçiliyi edəcəm və s. Bunu danışırlar.
Tamam, bu turist də razılaşır bundan. Sən də deyir ki, şeyx deyir ki, bunun şeyx məsələnə xüsusi toxunur məsələyə. Deyir və sən də gedirsən, məsələn, səni turist göndərir ki, get otel falan oteldən danış. Falan oteldə gör gecəsi neçədir. Gəlirsən soruşursan ki, oteldə bir nəfərin gecələməyi neçədir? Deyir 200 manat. Sən isə deyirsən ki, bax mən müştəri gətirəcəm, müştəriyə 250 manatdır. Və yaxud sən öz yanından turistə zəng edib deyirsən ki, gecəsi 250 manatdır. Mən özün üstünə qiymət qoyaraq bu şəkildə satırsan, bu nədir? Şəriətimizdə haramdır. İcazəli deyil. Və yaxud restorana gedir, restoranda turisti aparmışsan restorana, restoranda yemək yiyir turist və ofisant sənə, yəni onun turistin yediyinin qazancının 20%-ni sənə vermək üçün sənə pul verir deyə turistin yeməyinə o pulu onu əlavə edir və onu sənə verir ki, sən mənə müştəri gətirmirsən deyə. Və bu da haramdır, o pulları götürmək haramdır. Sən çünki o turistin vəkilisən. Sən onun gündəlik ona xidmət etmək üçün zaten ondan pul alırsan. Səhərdən axşama onunla bərabər olduğun üçün ondan pul alırsan. Sənin bu kimi şeylərdən, istər restoranlardan, istər otellərdən qazanmağın halal deyil. Və yaxud məsələn turist gəlir, məsələn deyir ki, mən bal almaq istəyirəm, məsələn ölkədə, məsələn hər hansı bir şey almaq istəyir. Hər hansı bir, yəni ölkədə olan, yəni məmulatlardan almaq istəyir. Və sən gedirsən, yəni özün almırsan onu. Aparırsan turisti ora, tərcüməçi əsasında üstünə qiymət qoyaraq satdırırsan. Bu nədir? Haramdır. Bu müsəlmanların pulunu haramcasına, batilcəsinə yemək istər. İstənilən sahədə olsun. Yəni bundan nə deyir? İnsan Allahdan qorxmalıdır. Sadiq olmalıdır. Az öncə söylədiyimiz hədisi şeyx deyir ki, yəni şəri əsaslarında, müamilə məsələsində şəri bir əsas var. O da nədir? İnsanın bəyan etməsinin və sadiq olmasının önəmidir. Əgər insan sadiq olarsa, az öncə söylədiyimiz hədisə görə və bəyan edərsə, Allah onun ruzisinə, qazancına bərəkət verər. Yox, əgər sadiq olmazsa, aldadarsa, ondan Allah da bərəkəti qaldırar. Yalan danışarsa, gizlədərsə, necə ki hədisdə gəlir, Allah onun ticarətinə, qazancına bərəkət verməz, ondan bərəkəti qaldırar. Sonra şeyxdən soruşulan məsələlərdən biri də nədir? Şeyxdən soruşulan məsələlərdən biri də şeyxə deyirlər ki, biz birinci dərsdə danışdıq ki, bir insanın məsələn alış-veriş olanda öncədən qiymətin təyin olunması lazımdır. Və yaxud məsələn insan bir şey məsələn bir insana evi təmir elətdirirsə, bir iş gördürürsə, öncədən qiyməti təyin etmək lazımdır. Taksiyə minirsən, öncədən deməlisən ki, neçəyə aparırsan deyə. Yəni bunlar təyin olunmalıdır. Sonra ixtilaf düşməsin deyə. Sual bundan ibarətdir ki, məsələn, bir insanın maşının təmirə ehtiyacı var. Motorunun təmirə ehtiyacı var. Ustanın yanına gətirir. Usta deyir ki, deyirsən ki, bu maşının motorunu neçə təmir edərsən? Usta deyir ki, mən buna qiymət deyə bilmərəm. Mütləq motoru açmalıyam. Açıb baxmalıyam ki, xarab olan yeri nədir? Ondan sonra mən sənə qiymət deyirəm. Belə etməyin hökmü nədir? Yəni işi iki usta qiyməti sonda deyir. Maşını təmir eləyir, qurtarır deyir, bu qədər verəcəksən. Onda bu qadağaya girirmi? Şeyx deyir ki, bəli, bu yenə də olmaz. Bundan çıxış yolu var. Bundan çıxış yolu var. Yəni bu qadağaya düşməməyin üçün, yəni təbii ki, bu məsələlərdə ya öncədən ittifaq etməli, yaxud da urfa qaytarmalıyıq. Urfda adətdə nədirsə onunla təyin olunacaq. Bu şeyin urfu yoxdur. Bu şeyin bir bəlli bir urfu yoxdur. Eyni zamanda da qiymət də təyin olunmuyor. O da sonradan problemə səbəb olur. Motoru düzəldəndən sonra sənə deyir 5000 verəcəksən. Sən deyirsən, "Xeyr, mən burada 5000-i iş görməmişəm." Onun qiyməti 2000-dir. İxtilaf düşür. Bu ixtilaf olmasın deyə öncədən qiymətin təyini lazımdır. Yaxşı, bundan çıxış yolu nədir? Çıxış yolu odur ki, ustaya deyirsən, tamam, motoru aç, motoru aç, bax, problem nədir? Açmaq pulu məndən nə alacaqsan? Onun qiymətini öncədən danış. Deyir, məsələn, bunun üçün, məsələn, səndən 500 manat alacaq. Açandan sonra baxır, deyir ki, hə, bunun xərci bundan sonra 4500-dür. Yəni, bu 500 manatı verdin, motoru açdırdın. Bundan sonra sənə növbəti qiymət deyir. İstərsən o ustanın yanında düzəltdirərsən, istərsən başqa ustanın yanına apararsan, artıq o sənin biləcəyin bir işdir. Və yaxud ola bilsin ki, motoru açmaq üçün, o problemi ortaya çıxartmaq üçün usta yəni hər hansı bir pul almasın. Desin ki, bu pulsuzdur. İstər məndə düzəltdir, istər başqasında, bu pulsuzdur.
Açandan sonra mənə qiymət deyəcək. Mən də o qiymətə baxıram. Mənə sərf edirsə düzəltdirirəm, sərf etmirsə düzəltdirmirəm. Yəni bu problemdən çıxış yolu şeyx deyir ki, bu şəkildədir. Və şeyxdən sonuncu soruşulan sual odur ki, bir bankın bir mülkü, yəni ki, satdığı bir əşyanı kreditlə və ya taksitlə satdığı bir şeyi malik olub olmadığını necə bilə bilərik? Məsələn, mən bankdan tələb edirəm ki, maşın falan maşını almaq istəyirəm. Bank deyir ki, tamam, biz onu alaq, sənə sataq. Biz onu necə bilə bilərik ki, bu maşını artıq bu bank aldı? Şeyx deyir cavab və yəni şeyx deyir ki, burada mütləq sənədlər əsasında bilə bilirsən deyir. Yəni onun doğrudan da bankın mülkiyyətinə keçəcəyi bir, məsələn, xaricdən gələn bir maldırsa, mütləq gömrük kağızlarının bankın əlində olması lazımdır ki, artıq bu onların mülkiyyətinə daxil olub, artıq bunlar alıblar. Və yaxud yerli bir maldırsa, artıq onların mülkiyyətinə daxil olduğunu isbat edən rəsmi sənədi sənə göstərməsi lazımdır. O sənədi sənə göstərərsə və sən görərsən ki, bəli, doğrudan da artıq bu bankın mülkiyyətindən daxildir və o, bəli, ondan sonra sən onlardan alırsan. Yox, əgər onlar bu kağızları sənə göstərə bilmirlərsə, demək ki, onlar hələ də bu mala, bu əşyaya sahib deyillər. Ona görə də onlardan sahib olmadığı şeyləri satmaq icazəli deyil, sənin də onlardan alman doğru deyil. Allahdan istəyirəm ki, bizi eşidib faydalanlardan eləsin, eşidib yaxşısına tabi olanlardan eləsin. Subhanak Allahumma bihamdik, əşhədən la ilə illəhənd, əstəxruqə və ətub ilik. İnşallah növbəti dərsdə də qardaşlarımızı dərslər əsnasında göndərdiyi sualları inşallah cavablandıracaq. Səlamu aleykum və rahmatullahi və bərəkatuhu. قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين.